Salam əziz Astayımsaz izləyiciləri, xoş gördük hər birinizi. Mən sizə söz verdiyim kimi 2020-ci ili qarşılayar, qarşılamaz yenə də Qəhrəmanlar Diyarı Gəncəyə gəldim. Və sizə söz vermişdim ki, burada yenə də 1-ci Qarabağ müharibəsində döyüşən, iştirak edən öz sağlamlığını, belə deyim, şəxsi həyatını, uğurlarını qurban verən vətən uğruna oğullarla sizi tanış edəcəm. Onları, yəni, onlardan yenə də görüşəcəm ki, bizim gənc nəsil onları tanısın. Bugünkü qəhrəmanımız 818-ci özünü müdafiə Gəncə batalyonunun, 818-ci Gəncə batalyonunun qəhrəman döyüşçülərindən biri Xaqani Cəfərovdur. Xoş gördük Xəqani bəy. Xəqani bəy, neçənci ildə qoşuldunuz döyüşlərə? Necə oldu qoşuldunuz bir dənə o barədə? Qoşulmamız bu batalyonun yaranmasının təşəbbüskarlarından biri mən olmuşam. Aha. 91-ci ilin noyabrında o vaxt baş verən hadisələrə qarşı mitinqlər gedirdi. İcra hökumətinin qarşısında gedən mitinqdə məsləhət oldu ki, mən çıxım təklif verim ki, birinci Gəncənin də özünü müdafiə batalyonu yaransın. Ona kimi biz müvəddə həm Qazaqdakı hadisələrdə iştirak eləmişdik, sadəcə olaraq təyirinə qoşalləyik. Və çıxdım mikrofonu alıb, təklif elədim ki, artıq Ayaz Mütəllibov qərar verirdi, özünü müdafiə batalyonları yaranmış. Niyə Gəncənin batalyonu olmasın? Bizim də döyüşmüş bir 50-55 uşaqlarımız var, yəni o təyirlərlərini. Təklif elədik və zabitlərin dəvət olunmasını təklif elədik. Və Yunus Bayramovu çox çətinliklə, polkovnik leytenant Yunus Bayramovu çox çətinliklə gətirdik və elan oldu. Biraz da təzyiqdən sonra hökumət orqanları bizə dəstək verməyə başladı. Ki, yəni, onsuz da ki, proses gedirdi, prezident öz təşəbbüsünü göstərmişdi. Dekabrın 91-ci il Dekabr ayının 18-də Yunus Bayramov 818 nömrəli Gəncə özünü müdafiə batalyonunun yaranması haqqında əmr əlində gəldi. Bu bizim ən böyük sevincimiz idi. Və Leninşad deyilən, Şəmkirin Leninşad deyilən kəndi var. Orada Rusiyadan qalma, Rus qoşunlarından qalma hərbi, dağıdılmış hərbi hissə var. Biz ora yığılmağa başladıq. Və birinci rota yarandı, birinci rotada da var, uşaqlardan da, buradakı uşaqlardan da var. Biz tərtərə getdik, birinci rotayla. Sonra batalyon uyumu formalaşdı, gəldi tərtərdə, 3 nömrəli məktəbdə qaldıq. Postlarda artıq uşaqlarımız, yəni hamımız iştirak elədik. Amma Gəncə batalyonunun ilk şəhidi hələ biz Leninkəddə olanda oldu. Yəni Rus desantları hər həftənin bir günü, 5-ci gün Postqayı deyilən, Şəmkir Postqayı deyilən yer var. Orada gəlib desant götürdülər. Biz bunu müşahidə elədik. Yunus Bayramova dedi ki, bəd bunların silahını əlindən alaq. Yəni silahımız yox idi. Bir müddət müşahidədən sonra 5 nəfər uşaq bir vilisinə saymazyana gedib bir də belə deyək də işləməyən bir F1 qranatı ilə 5 Rus desantına Yəni, orada mən iştirak eləməmişəm, amma burada olan uşaqlardan onun sərisində 2 nəfərin adı var. Və arxadan atılan güllər bizim yoldaşlarımızın birinə dəydi, yolda əhlak oldu. Aparıb Şəmkirdə xəstəxananın həyətinə atıb qaçmışdılar. O silahın böyük bəlliyə çevrildi, istədilər əlimizdən alırlar. Sübut eləyənmədilər silah bizlər, gizlətdik oldu. Və dekabrın sonunda çıxdıq getdi tərtərə. Birinci açıq döyüşə girməyimiz olubdu bizim 26 fevral 92-ci ildə. Postlardan uşaqlar çıxartmamaqla, əsas zabit heyəti ilə Seysuan Yarımzan kəndinə girmişik. Və sonradan bildik ki, Xozalı hadisəsi olur. Yəni bizim məlumatımız yox idi. Oradan 2 gün yarımdan sonra çıxmışıq mühasirədən. Xozalı hadisəsi olubdu. Bizi də ora göndərməkdə məqsəd o olubdur ki, biz girib oradan erməni o silahları cəlb edək özümüzə tərəf
o əhali ki, düzlərə tökülübdür, Xozaldan qaçanlar yollarda Ağdama tərəf yol açılsın. 2 gün yarımdan sonra çıxıb qayıtmışıq, itkisiz, 2 nəfər yaralanmaqla, cüzi yaralanmaqla itkisiz qayıdıb gəlmişik. Rayona, Tərtər rayonuna qayıdanda çox təəccüblə bizi qarşılayıblar. Bizə də satmadı bu yolu. Sonra dedilər ki, sizin xəbəriniz varmı ki, Prezidentə də, Müdafiə Nazirinə də məlumat verilibdi ki, artıq 2 gündən artıqdır Gəncə batalyonunun zabit heyətini ermənilər diri tutub aparıbdır. Bunu bu. Bura kimi, o hadisə ora kimi. Sonra, bax, Maqşovan əməliyyatı var, bizim uşaqlardan iştirakçı olan. Ondan sonraki da bir yerdə öldü. Yəni, başlarımız birinci açıq döyüşə girdiyimiz bu olur bizim. Döyüş yoldaşlarınızdan kimlər var idi? Yəni, birinci, ən birinci döyüşə gedəndə, belə deyim, dostluq etdiyiniz, yoldaşlıq etdiyiniz... Davanşir, İlqar, hər ikisi, bu kişilər. Birinci döyüşdə iştirak edənlər. Var, duran var idi o uşaqlardan, indi burada döyürlər, var idi. Yaxınlaşın, sözü çəkin, gəlin sizdə. Cavanşir bəy, hansınız oldunuz? Cavanşir bəy, neçənci ildə qatıldınız döyüşlərə? Birinci döyüşdən ilə qatılmışıq döyüşlərə. Batalyon yaranmasından bu da yaranan günündən oldu. Birinci günündən yaranan günündən 818 gün verə gəndə ərazi müdafiə batalyonunda iştirak eləmişəm. Necə oldu? Komandir olmuşam. Necə oldu qoşuldunuz? Nə radar etdi sizi? Mənə bir mütəxəssis kimi, mən demişəm, yenə də deyirəm, Afqanistanda xidmət eləmişəm. Gecə gəldilər, məni evdən götürdülər ki, vətənə lazımsan. Torpaqlarımız əldən gedir, sən bir mütəxəssis kimi vətənə lazımsan. Gətdilər, o vaxt bizi Nasınoy milisiya, vayənliyinə, polislə, ki, sən vətənə lazımsan. Biz oradan başladıq biz xidmət eləmişəm. Hansı döyüşlərdə iştirak eləmişsiniz? Hamısında. Bütün döyüşlərdə iştirak eləmişəm. Yaralanmışam da, kontuziya dalmışam. Yəni, nə əlimdən padlanmışam. Neçə yaşınız var idi? Mənim onda. Mən 61-ci iləm, də xanım. Evlat var idi, hər üçün zədi sual. Bəli, varım idi. Sizin? Evlənməmişim. Körpəydi, uşaqlar, körpəydi. Bunu biz evləndirmişik. Hə, körpəydi, uşaqlar. Vatənə evləndirmişik. Mən qoydum, məcburu getdim ki, mən vətənə lazım amsa da, mən necə axtaz eləyə bilərdim. İndi evlatlardan kimsə, yəni belə deyim, hərb sahəsində yolunu davam elətdirir, yoxsa? Yəni, fikrim vardı, oğlumu sərhət qoşunlarına akademiya düzəldəm. O da qismət olmadı, sənətləmiz adı verdi, bal toplayamadı deyən qəbul olmadı. Ondan sonra sonraki il Asliyə yönətdik da. Hərbiyə şeyləmiş, mənim fikrim vardı, oğlum sərhət qoşunlarına hərbiçi olsun. Mənim fikrim var idi. Özümün xidmətimin dalını davam edir, davamısı. O da Allah qurban olun, qismət olmadı, toplayamadı, 29 balı çatmadı, qəbul eləmədilər ki, balı çatmadı. Ondan sonra Asliyə bu kəndə Səliyə deyil, hədə bu Asli deyirik, o bura qəbul oldu. Belə. Hal-hazırda hansı problemlər var? Yəni, problemlə üzləşir mi ümumiyyətlə Qarabağ qaziləri, Qarabağ döyüşçüləri, belə deyək? Başdan başa problemdir. Məsələn? Problem hər şey. Yarımızandı, yoxdur. Sadəcə olaraq hiss olur bu adam. Bu adam əlili yana bilmədi Qarabağ qazisi kimi. Ürəyindən operət solundu. Ayaq yoxdur, yerimə yoxdur. Bu ona kimi, yəni salamaq biraz hiss olunur da, yəni bunu yaşamaq demək olmaz, hiss olunur. Tamısın, heç bir problemsiz, heç biri yox. Başdan başa, maliyyələr və problemlərin içində. Xoş gəldiniz. Əsas ikinizə də sualım. Yəni, haralara müraciət etmişsiniz bu, yəni, belə deyim, veteranlığı təsdiqləmək üçün, yəni sənətləri tələb etmək üçün haralara müraciət etmişsiniz? Qızım, mən arxivə müraciət eləmişəm, Müdafiə Nazirliyinə müraciət eləmişəm. Sənətləri də sizə görsətdim, cavab da gəlib. Birində deyir ki, D hərfi çatmır, birində deyir atanın soyadı düzgün yazılmayıbdır. Əgər yazılmayıbsa, mən orada bayinli bileti bütün hamısını kiseriyə kopya eləyib yollatdırmışam.
Yəni hər ay bir hərbi biletdən əlavə olaraq siz təbii ki, çəkilişlərdə də yəqin ki, düşmüsünüz. Bəli. Yəni çünki mən bildiyim qədərilə Gəncə batalyonunun ümumiyyətlə 818-in bir çox döyüşləri çəkilir. Yəni çəkilişlər durur. Arxivdə, YouTube-da YouTube var. Həm komandir Rotan olubdu, həmçinin Mahidər komandirimiz olubdu. Xaqan da komandirimiz, biz hamımız çin-çinə bir yerdə olmuşuq, hamımız çəkilişlər olubdu. Çəkilişlərimiz də var. Yəni orada avtomatla formada yəni çəkilişlərdə düşmüşük. Yorulmuş şəkillərimiz var. Batalyonun vəsiqəsi var hər birində. Bəli. Gətir, göstərək. Tamam, müraciət eləmək. Sizi, belə deyim, bax, neçə ildir artıq 94-cü ildən atəşkəsdir. Ondan sonra, yəni rayon deməkdə, Gəncə şəhərində çoxlu tədbirlər keçirilir. Hansındasa iştirak eləmişsiniz, hansındasa dəvət alırsınız. Ümumiyyətlə, rayon rəhbərliyinin münasibəti necədir sizlərə? Çox. Çox. Tanısalar dəvət edirlər, tanımaq istəmirlər. Hətta. Bəli, tanımaq, tanısaydı. Şəkirlər var. Elə adamları dəvət edirlər ki, heç biz şəxsələri tanımırsın. Amma dəvət olunur, hə? Özünü, yəni Gəncə batalyonunun üzvləri kimi elan edilənlərdən dəvət olunanlar var tədbirlərə. Görməmiş. Bəli, bəli. O, kimlərsə də yalandan bura orden taxanlar dəvət olunurlar. Öz-özünü təbliğ edənlər. Bəli. Şəxsi öz-özünü təbliğ edir, gözə soxanlar. Bu ortadakı xanım kimdir? Bu Tərtərdə idi, orada yaşayan xanımlardan biri idi. Ən güclü döyüşünüz hansı döyüş idi? Yəni o sizin yadınızda daha... belə deyim, çox itkilərlə qalıb. Biri var qəhrəmanlıqlardan, biri də var ki, ən çox itki verdiyiniz döyüş hansı döyüş idi? Həmin döyüş Marquşalan döyüşü idi. İtkimiz çox oldu. Həmin vaxtı bizim itkimiz çox oldu. Həmin döyüşlərdən bir nəfər bizdən milli qəhrəman adla verildi. Kəmə verildi? Şahlara. Şahlara, Hüseynov. Şahlar Hüseynov var, milli qəhrəman. Hüseynov. Bəli. Həm böyük itki verdiyimiz həmin döyüş olur. İkinci Marquşalan döyüşü. Bəli, rəhmətli İsmail də... Bir də deyim də, 20 nəsə nəfər bizim batalyondan ölüm var. Bəli. Arazi meyitləri yığdı, kurtuluş meyitləri... Qeyd elədi, birinci hücumumuz Seysunan Yarımcan əməliyyat olub 93-cü ilin fevral ayının 26-sı. Həmin vaxtı ermənilər Xocalıya da hücuma keçmişdi. Demək olar ki, həqiqətən həmin döyüşdə biz qəhrəmanlıq göstərdik. Heç bir itkimiz olmadı. Şi kəndi də dərb edirdi. İki kəndi də düşmənlərdən aldı. Bizim batalyonun döyüş hücayətləri çox olub, çox döyüşlər olub. O döyüşlərdən biri də Həsən Qaya Arabu əməliyyatı. Həmin vaxtı düşmən səhərə yaxın bizə qarşı hücuma keçdi. Canlı qüvvə ilə canlı qüvvəsi də çox idi. Həmin döyüşdə Allah rəhmət eləsin komandirimizə mehman şücayət göstərdi. Ən böyük şücayət göstərən də bizim kəşfiyyatın komandiri Mahir idi. Mahir əvvəlcədən... Halbuki çox yerdə onun adı çəkilmiş. Əvvəlcədən Arabı batalyonunun gəlməyini bilmişdi. Biz sadəcə az idik. Həqiqətən çox az idik. Çünki döyüşlərdən sonra uşaqlara icazə vermişdi, evlərinə gedib əyinlərini başlarını dəyişmək üçün, biz başlarını qırmaq üçün uşaqlar getmişdir. Az batalyonun hissəsi oradaydı. Həmin döyüşdə Mahir kəşfiyyatın komandiri həqiqətən həyatını riskə ataraq bizim həm həyatımızı xilas elədi, həm də ki düşmənin ən ağır zərbəni oldu. Allah Taala ona elə bir güc verdi ki, o özü də özünü inanmırdı ki, o belə bir qəhrəmanlıq. Bəli, həqiqətən o döyüşün qalibi, qəhrəmanı bizim kəşfiyyatın komandiri Mahir Hüseynov oldu. O, demək olar ki, bizim sevincimizin həddi hüdudu yox idi. Ona görə ki, biz itkisiz bir erməni batalyonunu məhv eləmişdik. Bir nəfər belə itkiniz olmamışdı? Bir nəfər belə itkimiz olmadı. Yaralımız var idi. 2-3 nəfər yaralandı, güngül yaralandı. Yadınızdadır yaralılar?
Bəli, Gül Əhməd yaralandı, Yetər yaralandı, Tahir yaralandı, bir də Axşin. 4 nəfər yaralımız oldu, Güngül yaralıdı. İtkimiz, şəhidimiz olmadı şükür Allah, ancaq demək olar ki, qarşı tərəfi tamamilə də olmasa 90% məhv elədi, qaça bilmişdi. Biz Xocalı demək olar ki, hadisəsinin qismən də olsa bir 30-40% Xocalı haqq hesabının qisasının intiqamını həmin döyüşdə ala bildik. Başda kəşfiyyatçımız Mahirin qəhrəmanlığı sayəsində. Bugünkü gündə onun haqqında elə bir, məsəl üçün, yoldaşlarımız var çıxışlarda, o haqda heç danışılmır, adı çəkilmir. Bizim batalyonu 818-in fəxridir, biz onunla fəxr edirik, gurur duyuruq, amma canını sağırız. Ümit var, qardaşımız var, Rusiyada yaşayır, Rəhman qardaşımız var, Rusiyada yaşayır. Mahir qardaşımız var, Qırat Mahir. Vaqif qardaşımız var, Rusiyada yaşayır, Qırat Mahir deyirik, Rusiyada yaşayır. İntizam Məlliman. İndax uşaqları bizlə döyüşürdü, ondan sonra... Qara Tahir var idi. Şamax uşaqları var idi, bizlə döyüşürdülər, həqiqətən böyük qəhrəmanlıq göstərdilər. Bugünkü gündə də ki, müəyyənlərlə əlaqələrimiz var, oturur, tez-tez olaraq yad edirik. Ən yadda qalan hadisə hansı olub, hansı ki, belə maraqlı, belə nə bilim, biraz, belə deyim də, o hadisə yadınıza düşəndə üzünüzə gülüş yaranır. İnanmışsınız mı? Maraqlı, başdan o döyüşlərin hamısı maraqlıydı. Bizim batalyonun bir xüsusiyyəti var idi, bizim döyüşçülərin, inanın, səmimi deyirəm, Allahım olsun. Hücum əmri gələndə bizdə toy bayramıydı. Doğru. İnanırsan, toy bayram ki, biz hücuma keçirik. Sevinç. Heç fikirləşmirdik ki, ya öləcəyik, ya biz ancaq torpağı, xalqı, anaları, bacıları, yanınların arxasında belə ürəklə... Mən bir şey deyim ki, o arabu nədir? Ermənilərin arabu batalyonu şərq aləmindən yığılmış əsasən. Muzlulardan ibarət və onların özlərini etiraf elədiyi kimi arabu vuruldu Gəncə batalyona, Çorni Strela Gəncə batalyonu, Çorni Strela, Rusların jurnalına da getmişdi. Arabu batalyonun məhvi Ermənistanın beynini gördü. Özləri 97-ci ildə etiraf elədilər, qəzetdə, jurnalda da çıxdı. Yəni, bu uşaqları indi kənarda gedəndə nə bilirsən ki, bunlar kimi? Bunların hər biri fərdi qəhrəmandır. Valla fərdi qəhrəmandı, bu dövlətin, bu gün özümüzün belə, xalqımızın belə qiymət verə bilmədiyi fərdi qəhrəmanlardır, hər biri. Deməli, əgər biz onların qabağını almasaydıq, Mahir kimi olanlar, İlqar kimi, Xaqani kimi, Cavanşir kimi, Eldar kimi, İntizam kimi, hətta burada adları çəkilib özləri olmayan oğlanlar olmasaydı, Azərbaycan xalqına onlar çox qan tökdürəcəkdi, çox qisas alacaqdı. Demək olar ki, biz onların qabağını almaqla Azərbaycanı Ermənistanı məhv elədik. Ermənistanın ən nəyonlu batalyonunu məhv elədik. Xocalı həmin batalyon qırmışdı. Xocalı cəmaatına zülm edir. Körpələrini falan, həmin batalyon olmuş. Daha onların bir çəkilişdə öz erməniləri sual verir ki, ara deyir, belə deyir, qəddarlıq, o qədər qəddar olublar onlar bizim xalqa qarşı. Qadınlara, qozalara, uşaqlara qarşı həqiqətən çox qədərlik eləmişdilər. Axırda da onlar Azərbaycan əsgərlə qarşılaşdılar. Azərbaycan əsgəri də onlara qarşı öz sözünü dedi. Özə bir şey deyil. Əsr Azərbaycan əsgərlindən. Ara bu bir epizoddur. Bəli. İndi baxın, onlarla elə epizod olub, onlarla elə döyüş olubdur. Bu ara budan yapışıqlar kənardın, ha qardaş, bu bir epizoddur. Bir epizod, ondan sonra neçə böyük əməliyyatlar, neçə böyük döyüşlər, neçə böyük qırılmalar oldu. Ağdərə əməliyyatı oldu, Ağdərə şəhərinə hücum keçdi. Bəndə tək o döyük, Gəncə batalyonu çox böyük döyüş ucayəti olub, çox döyüşlər olubdu. O döyüşlərin də hamısı bugünkü gündə Allah şəhidlərimizə rəhmət eləsin. Həmin döyüşlərdən canlı döyüşçülər, qazi qardaşlarımız hamısı buradadır. Həmin döyüşlərdən sonra Səlimovdur, Tacibovdur, bəlkə də indi görüb tanıyarlar.
Biz getdik, onun sabahsız gün Fərrux Dağının hündürlüklərini aldıq. Bəlkə görürüz tarixçilər. Valiko, Zamanşir, Mahir, Eldar. Yəni biz həməşə biz döyüşdə bizim mağlubiyyətimiz olmuyor. Qələbəmiz olur həməşə. Biz hara getmişik, qələbə eləmişik. Hansı tərəf hücuma keçmişik, bizdə məğlubiyyət olmuyor. Biz həmişə qalib gəlmişik. Bizim qarşımıza qoyulan məqsədə bir nail olmuşuq. Bizə verilən tapşırıqların hamısını can başla özdəki fədakarcasına, qəhrəmancasına yüksək səviyyədə yerinə yetirmişik. Belə deyim, indiki gənclərə nə demək istəyirsiniz? Vətəni sevin. Vətəni sevin, yenə də vətəni sevin. İkinci söz olunmaz. Vətən parvar olmaq. Vətəni sevmək. Qızım, vətən, vətən bizim gələcək balalarımız üçündür. Bizim gələcək nəslimiz üçündür. Tək bizdən ötəri döyülür. Bizim gələcək nəslimiz qoy öz torpağını, bir qarış torpağını qorusun. Şərəf qorusun. Biz... Orada Tevhidə səndən danışırsın, Tevhidə. Biz balalarımıza, bizim gənclərə arzu edirik ki, həmişə mərd olsunlar. Mərd torpağı istəsinlər. Bütün analarımızın, bacılarımızın qeyrətini, namusunu qorusunlar. Qeyrətli olsunlar. Ancaq bunu arzulayıram. Torpağı istəsinlər. Qızım, bir hakimiyyətdə hörmətli prezidentimizdir. Sabah xarisidir. Allah hamısının canını sağ eləsin. Torpaq istənilən bir... Yəni, bu dəyişikləsi bir şeydir. Bizim aramızda, dədəmizdə, vətənimizdə, torpağımızdır. Bir söz soruşum. Bayaq dediniz ki, vətəni sevsin, gənclərə tövsiyəniz. Vətən, sizcə o gənclərə, sizə kimsə deyirdi ki, vətəni sev, yoxsa sizin qanınızdan gəlirdi? Sizcə bu qanda olmalıdır, yoxsa kimsə belə deyim, yeritməlidir, diktə eləməlidir ki, vətəni sevmək lazımdır bu sənə borcunda? Mən Moskvada olmuşam, Rusiyanın bəzi şəhərlərində olmuşam. Harada olsam, vətən məni çəkir, vətən mənim istər-istəməz ürəyimdədir. Mənim ürəyimdən gəlir vətəni istəmək. Kimsə mənə, yaxud ata tərəfimdən, ana tərəfimdən torpaq məni çəkir. Mən torpağın istəyilə, mən sizə bir dəfə intervü verdim ki, 5 dənə körpəş bağımı qoydum, özdə mən imkanlı yaşamışam. Mən vətənimi, daha üzr istəyirəm, 10 dəfə məni öldürsünlər, yenə mən vətənimdən keçmədim. Mən vətənimin oğluyam, vətənimin də həmişə. Mənim 61 yaşım var, haqda indi də mən vətənimi qorumağa hal-hazırda hazıram. Bugünkü gündə döyüşməyə hazırıq. Vətənimiz uğrunda hər an, hər saniyə, Ali Başkanlıq komandanımız əmir verərsə, hər saniyə döyüşə hazırız canımızla, özə biz ölməyə yox, öldürməyəcəyik. Maşallah. İnşallah. Ölmək haqqında heç vəşi şirəşməyinə dəyməz. Ölmək haqqında. Qanımızda var, əlindəki ailədə gördüyümüz tərbiyə belə olur ki, vətəni sevmək, vətən ana deməkdir, ananı sevmək. Özdə maşallah, bizdəki döyüşçülər hamısı, Mahir də, Cavanşir də, biz elə olmuşuq ki, biz profesionalını elə bir Allah Taala bizə profesionalını bir elə qüvvə verir, qıraqdan mı, topla mı, acizə silahla mı, biz profesionalını hərəkətləriş. Demək olar ki, Qasiyanın o bəzi desantları biz elədiyimiz hərəkətləri eləyənməzdir. And olsun Allah, yəni mənim... Burada uşaqlar hamısı bilir, olan şeyi bilir. Allah bizə elə qüvvət verirdir torpağımızı qorumağa. Biz daha gözümüzdə qırpmırdıq, düşmanımızdır. Çox sağ olun, minnətdaram sizə. Var olun ki, bizə müsahibə verdiniz. Biz qazilər yad edirsiniz, biz qazilərlə maraqlanırsınız. Biz də sizə minnətdarız, çox sağ olun. Çox sağ olun.